Azərbaycanda həqiqi hərbi xidmətə çağırış müddəti uzadılır. Oxuazın məlumatına görə bu barədə Azərbaycan Respublikası vətəndaşlarının 2020-ci ilin aprelin 1-dən 30-nədək müddətli həqiqi hərbi xidmətə çağırış müddətinin uzadılması haqqında qanun layihəsi Milli Məclisə daxil olub. Müddətin uzadılması koronavirus infeksiyası ilə bağlıdır. Layihə Milli Məclisin martın 30-unda keçiriləcək iclasında müzakirəyə çıxarılacaq. Dünyada koronavirusa yoluxanların sayı 532.263 nəfərə çatıb. Bu barədə Worldometers Info məlumat yayıb. Məlumatda ölənlərin sayının 24.090, sağalanların isə 124.349 nəfər olduğu qeyd edilib. Bir neçə gün əvvəl Nazirlər Kabinetində Başnazir Əli Əsədovun sədirliyi ilə keçirilən iclasda Bakı Nəqliyyat Agentliyi metro stansiyaları arasında müəyyən edilmiş marşrut əsasında saat 6:00-22:00 arasında xüsusi ekspres avtobus xətlərinin fəaliyyəti barədə qərar qəbul edib. Oxuazın məlumatına görə qərardan sonra martın 23-də Bakı Nəqliyyat Agentliyi məlumat yayıb. Bildirilib ki, M1 və M2 ekspres marşrut avtobusları 6:00-22:00 arası fəaliyyət göstərəcək. Ekspres xətlər üzrə avtobuslar yalnız metro stansiyalarının çıxışlarında olan dayanacaq məntəqələrində dayanacaq. Amma Bakı Nəqliyyat Agentliyinin tabeliyində olan 7A nömrəli avtobus buna əməl etmir. Bununla bağlı görüntülər sosial şəbəkədə paylaşılıb. Belə ki, Ziya Bünyadovdan 20 yanvar istiqamətində gedən marşrutda sərnişinlərin sıxlığı müşahidə olunub. Həmin fotonu təqdim edirik. Koronavirusla bağlı ölkədə xüsusi karantin rejiminin tətbiq olunduğu dövrdə 746 nəfər inzibati, bir nəfər isə cinayət məsuliyyətinə cəlb olunub. Oxazın məlumatına görə bunu Daxili İşlər Naziri Vilayət Eyvazov Nazirlər Kabineti yanında operativ qərargahın dünən keçirilən iclasında bildirib. Nazir deyib ki, Bakı və Sumqayıt şəhərləri Abşeron rayonuna giriş-çıxışın məhdudlaşdırılmasına baxmayaraq, bəzi vətəndaşlar postlara qədər maşınla, oradan isə piyada keçərək Bakıya girməyə cəhd edirlər. 99 nəfər barəsində konkret tədbirlər görülüb. Mütəxəssislər ağciyəri zədələnmədən qoruyan içkinin adını açıqlayıblar. Bu barədə Food News portalı xəbər yayıb. Bildirilir ki, sarı köklü çay insanı arzu edilməz soyuq dəymədən qoruyur. Bu ədviyyat bir çox xeyirli təsirlərə malikdir. Belə ki, sarı kök ağciyərin xroniki xəstəlikləri, fibroz, asma, hətta onkologiyada da qoruyucu effektə sahibdir.